Salyanın yeni kənd kəndinin sakinləri vahimə içində yaşayırlar. Kənd sakinlərinin verdiyi məlumata görə təxminən 10 gündür ki, qarətçilərin hücumuna məruz qalırlar. Qarətçilər evlərə bir qayda olaraq gecələr hücum edirlər. Belə ki, baş verən olaylar hələlik hücum və qarət xarakterli hadisə kimi dəyərləndirilsə də, səbəblər tam olaraq bəlli deyil. Qarətçilərin maska taxaraq qənimət ələ keçirmə ehtimalı olan evləri hədəf seçdikləri deyilir. Məlumata görə məktəb direktoru market sahibi malqarasını yenicə satmış kənd sakinin və daha bir neçə şəxs çağırılmamış qonaqların hədəfinə çevriliblər. Qarətçilərin əldə etdikləri qənimətlərlə kifayətlənməyərək oyaq olan ev sahiblərinə xəsarət yetirmələri kənddə vahimənin miqyasını sürətlə genişləndirir. Artıq 2 nəfər kənd sakininin xəsarət aldığı və xəstəxanaya yerləşdirildiyi bildirilir. Salyan rayon icra hakimiyyəti başçısının yeni kənd kənd inzibati ərazi dairəsi üzrə nümayəndəsi Pirverdi Cəfərov kənddə baş verənlərlə bağlı məlumat verib. Hazırda bununla bağlı hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Polis kənd əhalisi 15-20 gündəki hücumların kim tərəfindən törədilməsini tapmağa çalışır. Hələlik əldə tutarlı faktlar yoxdur. Kənd nümayəndəsi bildirib ki, hadisə gecə saat 3 radələrində baş verir. Hücum edən şəxslər məhz bu saatlarda evlərin mətbəxinə girirlər. Evə hücum çəkən şəxs xəsarət yetirdiyi kənd sakinlərinin baş və üz nahiyəsini hədəf olaraq onlara zərbə endirib. Hər iki şəxsin vəziyyətləri hazırda normaldır. Xəsarət alan ikinci şəxs evə hücum edən şəxsdən əlbəyaq olub. Bu zaman evə hücum edən şəxs əlindəki silah kimi istifadə etdiyi dəmir parçasını evdə qoyub qaçıb. Pirverdi Cəfərov bildirib ki, polis bir nəfər şəxsi şübhəli olaraq saxlayıb və nəzarətə götürüb. Həmin şəxsin anası kənddə yaşayır, amma özü şəhərdə kirayə qalır. Çox ehtimal ki, kənddəki evlərə hücum edənlərin sırasında o şəxsdən başqa digər şəxslər də var.